3 gün davam etmiş Tovuz döyüşlərində General-Mayor Polat Həşimovun öldürülməsindən sonra Azərbaycan cəmiyyətində onun ölümündə 3-cü ölkənin, xüsusən də Rusiyanın rolu olması barədə ittihamlar səsləndi. Azərbaycanda yüksək rütbəli bir hərbiçinin ölümündə Rusiyanın adı ilk dəfə hallanmır. Bundan əvvəl də bəzi yüksək rütbəli hərbiçilərin ölümündə çoxlarının dilinə dərhal Rusiya gəlmişdi. Polat Həşimovun ölümü ilə bağlı yerli mediaya danışan bəzi keçmiş hərbiçilər iddia ediblər ki, Polat Həşimovun öldürülməsində istifadə olunan dəqiq silahlar Ermənistan tərəfində yoxdur və onlara kənar tərəfdən yardım edilib. Kənar yardım dedikdə isə bir çox təhlilçilər Rusiyanın adını çəkir. Amma bəzi ekspertlərə görə Rusiyanın Qafqazda maraqları olsa da, onun regiondakı rolu həddindən artıq şişirdilir. General-leytinant Rail Rızayev 2009-cu ildə evinin önündə qətlə yetirilib. Onun öldürülməsindən 11 il ötməsinə baxmayaraq, Azərbaycan Hərbi Prokurorluğunun mətbuat xidməti General Rail Rızayevin qətli ilə bağlı istintaqın bir nəticəyə gəlmədiyini bildirib. Qurum yalnız onu bildirir ki, generalın qətlinə görə bəzi şəxslər həbs olunub, amma qətlin səbəbləri və istintaqın nə zaman yekunlaşacağı ilə bağlı məlumat verilməyib. 2019-cu ildə pilot polkovnik leytinant Rəşad Atakişiyev Xəzər dənizində MiG-29 qırıcı təyyarəsi ilə təlim keçdiyi zaman həlak olub. Onun təyyarəsi və nəşinin bir il əvvəl tapılmasına, təyyarənin qara qutusunun aşkarlanmasına baxmayaraq araşdırmanın nəticələri ictimaiyyətə təqdim edilməyib. Azərbaycan Hərbi Prokurorluğunun mətbuat xidmətindən bildirilib ki, polkovnikin həlak olması ilə bağlı hələ də araşdırma aparılır. Bu il iyulun 13-də Ermənistan-Azərbaycan sərhədinin Tovuz istiqamətindəki döyüşlərdə General-Mayor Polat Həşimovla birgə bir polkovnik, 2 mayor və 2 əsgər də həyatını itirib. Hərbi prokurorluq Polat Həşimovun və digər yüksək rütbəli hərbiçilərin həlak olması məsələsində 3-cü ölkənin rolunun olub-olmaması barədə sualları cavablandırmayıb. Azərbaycan Müdafiə Nazirliyi isə General-Mayor Polat Həşimov və onunla birgə həyatını itirən digər yüksək rütbəli hərbiçilərin hansı şəraitdə həlak olması ilə bağlı təfərrüatı açıqlamayıb. Keçmiş Milli Təhlükəsizlik əməkdaşı İlham İsmail Azərbaycanda baş verən istər hərbi iqtisadi, istərsə də siyasi hadisələrdə Rusiyanın adının hallanmasında qeyri-adi heç nə görmür. Rusiya Azərbaycandan getməyib. Hesab etsək ki, biz müstəqillik əldə etmişik. Yox, bu belə deyil. Rusiya 1805-ci, 1818, 1828-ci ildə Azərbaycana gələndən bəri hələ də buradadır. Rusiyanın burada tarixi kökləri var və o çalışır ki, Cənubi Qafqaz siyasətində Azərbaycanı öz təsiri altında saxlasın. Qarabağ məsələsi də burada onun ən böyük kozurudur. Bu, Azərbaycana təzyiq vasitəsidir. İlham İsmaila görə hər hadisədə Rusiya amilini xatırladan elementlər olduğundan şübhələr bu ölkəyə yönəlir. O xatırladır ki, Azərbaycan rəsmi mənbələri 2016-cı il aprel döyüşlərinin Rusiya Müdafiə Nazirinin təsiri ilə dayandırılmasını bəyan etmişdilər. 2016-cı ildə baş vermiş 4 günlük aprel döyüşləri zamanı onlarla zabit və əsgər həlak olmuşdu. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov 2017-ci ildə Rusiyanın RIA Novosti İnformasiya Agentliyinə müsahibəsində 2016-cı ilin aprel döyüşlərini nəzərdə tutaraq demişdi ki, Ermənistan döyüşlərin ikinci günündən Rusiyanın müvafiq qurumlarını vasitəçilik işinə cəlb ediblər. Məsələn, Rusiyanın Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu mənə zəng etdi. O dedi ki, bu işi dayandırmaq lazımdır. Ölkə rəhbərliyi bu barədə danışacaq. Həmçinin Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Valeri Gerasimov bizim Baş Qərargah rəisinə zəng etdi, deyə Zakir Həsənov bildirmişdi. İlham İsmailın fikrincə Tovuz döyüşlərində olan hərbi əməliyyatlar hər iki ölkəyə də mesaj xarakteri daşıya bilər. Hamıda şübhə yaranır ki, necə olur, general döyüş mövqeyində dəqiq nöqtə atəşi nəticəsində vurulur.